birbaşa özümüz özümüzü tənqid elədiyi. Yəni demək istəyirik ki, biz efirdə belə qəşəngiyik, amma həyatda çox eyb bəcərik. Yeganə cazibəli insan kişidir. Yəni qeyrimsiz zəhoduq, qeyrimlə zəhoduq. İndi qonağımız var. Mən qonağımızı studiyamıza dəvət edirəm. Belə isə bizimlə bugün Anar Yusifzadə olacaq. Əlbəttə ki, cazibə söhbətindən danışmayacaq. Xoş gəlmisiniz deyəcək ilk öncə ona. Buyur, xoş gəlmisiniz. Salam əleyküm, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Necəsiz? Çox sağ ol. Burada mənim yerim daha, mənim yerim daha. Burada sənin yerin olsun, burada mənim. Baba nə yox? Allaha şükürlər olsun, siz də. İzləyicilərimizi salamlaya bilərsiniz. Bütün izləyicilərimizin sabahı xeyirli olsun deyirik. Bizi tərifləyə bilərsiniz. Sizi tərifləyə bilərsiniz. Hər bir şansınız var. Tərifə ehtiyac yoxdur. Niyə yoxdur ki? Göz qabağında da. Yaxşı. Buyurun. Sözün altında belə çıxandı. Üç. Allaha şükürlər olsun, siz də. Abi son aylarda, azadda, irəliləyişlər. Son aylarda hələlik məhərrəmlik deyir. Nə qəşəng dedi. Əli məhərrəm. Tamam, məhərrəmlikdən fürsətdən istifadə edin. Məhərrəmlikdə toy yoxdur. Evdə iş yox. Yox, biz iş görmürük da. Biz də öz sənətimizdə işlər. Amma mən duymuyorum. Bəli, bəli. Elə o sənət demişəm, bəlkə bir dənə mahnı. İlk ifanız olacaq. Onu bir dənə dinləyə. Daha sonra sizə belə qeyri-adi suallarım var. Elmi, elmi suallar. Elmi suallar. İnşallah. Buyurun. Hayatım söner.
Nə qəşəng sevgi etirafları ilə zəngin bir ifaydı. Maşallah. Hərlədin anala. İsti daxı bura. Performans olanı sənədə helə olurdu. Bir var dayanıb buyasan. Onda tərimi olmur, insan yorulmur, amma performans başqa şeydir. İstəndən halda Anar bəy çalışdı ki, qəşəm bir səhəm. Biraz. Biraz çalışdı. Mən anla elə bilən sevgidən oxuyub hərlədim. Sevgidə eşidəndə adamlara bilər. Sevgidə eşidəndə hamı şoka düşürək. Niyə şoka düşür? Niyə şoka düşür? Yada düşür. Uşaqlıq illəri. Baxca dövrü. Baxca dövründə sevgi yoxdur. Niyə yoxdur? Baxca müəlliməsinə elə sevgilər. Bəs nə? Yemək paliyana qarşı sevgi. Yemək paliyana qarşı çox böyük sevgi. Bəli. Səhər, hamıya sevgi dolu bir həyat arzulayırıq və xüsusilə baxca müəllimələri salamlayırıq. Bəli, buradan salamlayırıq. Elmi sualım var idi. İndi elmi sualımı verəcəm sizə. Sizcə yaxşı bir su 20 dərəcə temperaturda dona bilər? Yaxşı su, adi su yox, yaxşı su. Yaxşı su, o izah edin, o necə olur yaxşı su? Yaxşı su, yəni dur olur, içində lil olmur. Suala sualın cavab vermək olmaz. Traktat olmaz, çor-çor tökülmür. Yaxşı su, necə olar, bir də zəhmət olmasa? Baş üstə dediyimdə, çox elm olduğu üçün biraz xırdalamalıyam, bəli, şərh verməliyim. Deməli, su ümumiyyətlə 20 dərəcə temperaturda dona bilə bilməz. 20 dərəcə müsbət hanı, müsbət temperaturda. Çox soruşmuraq, görürsən ki, heç mənfi müsbət. Dona bilməz. Niyə? Niyə? Niyələr başlar, nə bilim, mən də bilmirəm. Niyələr başlar, niyələr çəkimlər məndə. Amma sadaqətli donar, mən də deyirəm donar. Donar, niyə? Niyə? Ona görə ki, nə təhulur sədaqət? Deməli, əgər suyun tərkibində metan varsa, 20 dərəcə temperaturda su istənilən qədər dona bilər. Bəli, çox ağıllı insan olduğunu düşünün, intellekt tökülür hər tərəf. Hap boyda, metan nə boyda işlər görür. İndi sən boyda anar nəsmi işlər görmürsən. Ay, sağ ol. Bax, elə məqsədimiz oydu da, məqsədimiz oydu ki, nə işlər görmürsünüz? Mən yəni anarı balacalığından tanıyıram, diş duran adam deyil, bu sənət baxımından bilirəm. Baxçada axı diş durur, nəysə. Yox, orada da diş durmuydu. Balaca vaxtından yəni bu oxuyur. Mən həqiqətən şahidiyəm, balaca. Neçə yaşın var idi anar? Biz 2001, 98, 99, 2000. Ondan da qabaqdan. Yəni mən tanıyan vaxtlar, hə. Yəni biz qastrolara da qədər bir yerdə. Ümumiyyətlə, anar çox istedadlı musiqiçidir və ona çox hörmət edirəm, musiq istedadlı insan olduğu üçün. Biz anarla qastrola getmişik, yadımda. Bəli, bəli, çoxlu qastrollarımız oldu. Rayon, teatr qastrollarına başa düşmək. Kevin. Kevin, mən orada musiqi işləri oxumuşam. Kevin, bizə qardaşımız olur. Olsa salmaq ehtiyac yoxdur, sağ olun, çox sağ olun, minnətdaram. Belə anar, biraz dərdləşək də. Dərdləşək. Proqramımıza baxırsız da yəqin ki. Baxıram, bəli. Musiqi tərəfindən proqramımızda hansı zənginliklər. Mən bilirəm ki, çox insan deyir ki, bunlar danışmaqda daha çox musiqi vəsilə qulağa sarıb. Yox, niyə, bilirsiniz necə? Mən belə təklif eləyərəm ki, belə bir verilişlərdə, səhər verilişlərdə, musiqi baxımından dinamik olsun, ritmik olsun, camaat yatmasın. Bəs necə səhər əhval ruhiyyəsidir? Bizim kimi, hə? Bəs nə? Camaat yatmasın, bəcəcə simeyindən çıxan camaat nə qalsın? O da tutsun axşama simeyi. Yoxdur, indi onlar simeyini. Biz onlara qarışmırıq. Bəli, Anar bəy, buyurun, davam edin, ziyanınızı sevin kənarda. Belə bir şey misal üçün ola bilər ki, hansısa canlı bir şeylər. Biz canlı yıxdır, ansambl olsun. Musiqi baxımından. Ansambl zad olsun belə. Belə bir şeylər olsa, misal üçün. Yəni, belə var da, yəni, onda tam fərqli eləmək olur. Burada biz misal gətiririk hansısa bir proqramımızı, bunu oxumalıyıq. Siz başa düşürsünüz, biz, bax, məsələn, Anar bəy, biz başqa bir problemlə yəni, məsələn, canlı ansambl bura gəlsək, biz xırt mətbəxtə nəsə hazırda olacaq. Bax, imkan verməyəcək, lan, imkan verməyəcək, yeməyə, onlar da çay istəyəcəklər, onlara xüsusi qayğı tələb Bu, bayaq sual verdiq da heç duymadıq ki, sən söhbət oluyəsən, biz adətlə sual veriq, sonra özümüzə cavablandırıq. Mən atırsan sözü, mən bütün sualları verəndə gözləyəm ki, cavab versin, özü bilmədi cavabı. Bu yeni proyektlər, zat var? Var, mən bilməm, bilirsin, həm də bəstəkarlıq eləyirəm. Bəli, bəli, bilirik, bəli. İnşallah bu yaxında 3 dənə mahnımı vermişəm, Bakıda bizim gözəl qruplarımız var, onlar oxuyasıdırlar, belə işlərim var. Sonra inşallah özümün Təzə mahnılarım var, özüm ifadiyyəsiyəm. Nə gürsə? İnşallah konsert proqramımız olasıdır bizim burada ansamblımızdan. Şəkidə. Bəli, Şəkidə olasın inşallah ilə. Siz də dəvət edici də yəqin ki olar. Təşəkkür edirik, təşəkkür. Amma məncə bu konsert saat reklamlardan sonra olar. Buyurun. Reklamlara baxaq, sonra söhbətimizi davam edirik. Əsl konsert olacaq burada. Вот, но я...
itibarən qış kampaniyasına start verdi. Yanvarın 5-nə dək davam edəcək kampaniya müddətində bütün mallara 20% dək indirim olacaq. Göz oxşayan mebel dəstləri rahatlığın ünvanı Embabudda. Salonda modern üslubda mebel dəstləri ən sərfəli qiymətlərlə alıcılarını gözləyir. 3 aydan 30 aya dək kreditlə də mebel əldə etmə imkanı var. Kreditin rəsmiləşdirilməsi banka getmədən yerindəcə həyata keçirilir. Buradan alınan mallara 200 əmanət verilir. Mebellər Arkon proqramı üzrə dizayn edilib təqdim olunur. Çatdırılma və quraşdırılma pulsuzdur. Embabudla rahat yaşa. ABŞ şirkətləri indiyədək Azərbaycanın qeyri-neft sektoruna 900 milyon dollara yaxın sərmayə qoyublar. ABŞ-ın 220 şirkəti Azərbaycanda fəaliyyət göstərir. Bugünə qədər təyinat aparılmış ünvanlı sosial yardım alan şəxslərin tərkibi Nazirlik tərəfindən yenidən araşdırılır. Hal-hazırda il ərzində təxminən 60 min nəfər ünvanlı sosial yardımdan faydalanır. Bakutel 2013 sərgisi çərçivəsində Trans-Avrasiya Super İnformasiya Magistralının tikinti layihəsi üzrə anlaşma memorandumu imzalanacaq. Cənubi Koreyanın Samsung korporasiyasının yeni Galaxy S5 smartfonu artıq hazırdır. Yaxşı idi. Siz də ağlamısınız? Mənim başımda göz yaşlarını istehsal edən o şey artıq işləmir. Mən heç bir şey görmürəm. Mən isə belə yaşayıram. Ateşi kəsin! Kəsin! Dahilərə məxsus aşkarlar və sirlər. Dahilərin sirləri verilişində Kanal S-də. Bye.
təşəkkür edirik. Çox dinamik bir ifadə və xoşuma gəldi. Mən nanayı başa düşmədim. Nanayı, hə. Əlini burax dedim, çünki nanay, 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 nanay. Hə. Yox, açıqlamaq olmaz, açıqlamaq. Olmaz da yəni. Hə. Aydındır. Mən istəyirəm ki, bu belə dinamik bir ifa oxuyandan sonra bizə elə bir hekayə, dinamik hekayə deyəndə ki, elə bir şey danışasınız ki, heç bir yadımızdan düşməz. Mən danışım elə. Hə. Mən nəsən danışsa, ya da nə düşür, danışım. Bizə kömək niyə da? Eləyim da. Bir günləri gecə yatır, mən nə bilim, sən nə danışmaqsa, mən nə kömək niyə? Necə bir şey danışım, maraqlıdır, yəni belə nəsə olmuş bir şeylər. Məsələn, danışın, deyin, məsələn, buz niyə suda batmır? Ondan danışın. Hə, belə şeylər. Yox, belə şeylər. Belə şeylər siz deyilsə. Maraqlı hekayə danışın. Maraqlı hekayə. Bax, mən bir dənə deyim indi. Bax, dinam. İndoneziyada bir dənə kənd var, qəbilə. Deməli, bunların dədəsi giysi ilə nənəsi babası ölmür. Bunlar həmən meyidləri 3 ildən... Ölür, da öləndən sonra 3 ildən bir meyidi çıxardırlar. Üstün başınıza da təmizləyirlər, darıyırlər, paltarınıza dəyişdirirlər. Kəndin qırağında yox, gəzdirirlər. Bir gün gəzdirəndən sonra cətib yenə kişinin kəfənini verib bastırırlar. 3 ildən bir, deməli, arvad, kişi, uşaq, cavan, hamını çıxardırlar 3 ildən bir. Gəzdirirlər, bu adətdir, deyirlər ki, onlar ölsədə ruhlar bizləndir, biz də onların ruhunu şad eləməkdən ötürü meyidi gəzdiririk. İndi bəs neçə ildən sonra bax orada sürsüm ikbəndir, cavab var. Daha tez-tez çıxardırlar, o da daha sınt alır da, bura qurifqa, çürümür. Nə ki, dərman vururlar ona. Ola bilər ki, dərman vururlar, çünki internetdə var, şəkillərə bilər. Qurif, qatı, saçladı, pırpız, bir dənə arvaddır, yazıq, öləndə özə külüvə ötün ağar, dişlər ağarlar dəyanadır. Çıxardı və ona bilər, ləndə, həqiqətən, meydi gəzdirilə, quf quru bir şey yə bilər, müqabvə yox. Belə şeylər sizdə var da, mən bilmirəm axı. Bizdə deyəndə biz İndoneziyada yaşamırıq. Yaşı dərddən ölür, yaşı kədərdən ölür, bəzilər də gülməkdən ölürdü, burada qeyradi nə var ki, anlar bəs siz necə ölmək istəyərdiniz? Bir günlərin bir dənəsi moxda qaynanasının meydin uzadırlar. Deyir ki, abi, nabaq övdü, deyir, günən. Deyir ki, nətər övdü, dildirim övdü, deyir, bən niyə gülür? Deyir, elə bir iti şəkilini kəsirlər. İndi ana bir keçək digər elmi olmayan qeyri rəsmi suallara. Daha hansı bəstəkarlarla çalışmışsınız, dostluq edirsiniz və hansı ortaqlıqlarınız var? Bəli. Kimlə davamızda? İlk öncə, heç kimlə yoxdur elə ki, davamızda. İlk öncə olub bizim xanım İsmail qızımız, gözəl bəstəkarımız, şairəmiz. Xanım İsmail qızı ilə işləmişik. Biz onda xan qrupu idi yəni. Xan qrupunda olanda? Hə, xan qrupunda olanda xanımla işləmişəm. Xanımla, sonra xan qrupundan çıxandan sonra bizim çox var, elə Ramalla, Elçinlə, Elçin Şirinlə yəni. Sonra cəmam, yəni bəstəkarəm müğənilərdən deyirəm. Rüstəm Zeynallı, bunlarla olub. İnşallah mən də istəyirəm öz mahnılarımı yazım. Onları da təqdim edeyim, onları da istəyirlər yəni, belə bir şeylər. Baxırıq da yəni, təzə işlərdir. Mənə necə olur? Çox məşhur insanlar, mən çox tez-tez görürəm ki, məsələn, harada şəkillərini çəkirlər, zor olar şantajıcı idi, siz eləmiyim? Mən o boyda məşhur deyirəm, yox, söhbət olmaq getmir. Yəni, nədən? Biz şantaj eləmək deyəndə, baxır o insan özünü nə tərə aparır, yəni, nə tər demək? Yəni, onlar hamısı sizə şeydir, fotomontajdır, yoxsa necə? Çoxu fotomontajdır. O vaxt mənə də eləmişlər. O da ziyan. Aha, valla, mən eləmişlər. Efirdən sonra deyirəm, öyrə döyülmək istəmirəm. Nasubay vaxtlandı o da. Hə, onda dinəş. Dinə, dinə, ziyan maraqlı gəl. Deməli, bir nəfər gəlin paltarında məndə yanına qoyub, fəqiqə, fotomontaj eləmişdir. Oyun olmuşdur, oxşu, belə baxalım. Ayça, bir də səhər durdum, gördümə də gəlin paltarında yanında da mən, həmlə, photoshopda düzə həqiq valla olmuşdur, həqiqətən olmuşdur. Görsə fotomontaj eləmək üçün şantaj olmaq üçün məşhur olmaq lazımdır, ziyan arası məşhurdur, heç yəni məşhur. Ya, gözəllik olanda bəs eləyir, məsturuma ehtiyac yox. Cazibə olanda bəs eləyir. Növbəti bir ifanız olacaq. Hansı ürəyinizdən keçir, istəyirsə onu söyləyin, keçəyə mahnıya. Mən istəyirəm, dağlar mahnısı var. Elə bizim Şəkimizin dağları, elə dağlar mahnısı var. Şəkimizin dağları nədir? Yox, Şəkimizin dağları deyil, köhnə dağlardır. Məsələn, Himalay alt dağlarını adə eləmək olar. Dağlar hazır. Bütün dağlara aid. Bəli. Dağlar gəlsin. Dağlar, dağlar, ay uca dağlar, nağıllı qoca dağlar.
Koynumda bir ceyranım var. Yol verme kaça dağlar. Ol şey hasta dolan gel. Günah etme amandır. Burada her güzellik bir Azerbaycan. Can çox sevdiyim mahnıdır bu. Son verim. Hə, çox mən də çox sevdim bu mahnını. Mahnı neçə dəqiqədir? Yəni müddət nə qədərdir? 3 dəqiqə olar. Olar. 3 dəqiqə olar. 3 dəqiqə müddətində qısa bir araşdırma elədim və nəticə itibarilə başa düşdüm ki, söhbət Azərbaycan dağlarından gedir. Bəli. Çünki vətənimin dağları qədər gözəl, vətənimin mənzərəsi qədər gözəl ikinci bir yer yoxdur deyirəm və söhbət Azərbaycan dağlarından gedirdi. Bayaqda elə bilirdim Himalay, Alp nəsə fikrim oralara getmiş. Sonra gördüm, yox, başqa bir təəssürat var. Himalayda Ceyran nağa. Bəzən
bəzən qulaq asanda mən bilirəm ki, özüyə. Efir vaxtı mənim vaxtım, ziqzaq mənim proqram. Sən xahiş edirəm bizim vaxtla bölün sekundaminlə. Dəqiq, neçə dəqiqə mən neçə dəqiqə. Söz deyirdin elə bir. Bəzən olur ki, bir mahnıya qulaq asırsan, amma heç nə hiss eləmirsən, heç bir nostalji hiss yaşamırsan. Sadəcə olaraq mahnıdan zövq alırsan. Yəqin ki, siz də bunu hiss elədiniz. Mən bunu hiss elədim, ürəyimdən hiss elədiyimi də sizə bildirdim, çatdırdım. Təşəkkür edirəm ifaya çok görə. Sağ ol, çok gözəl idi. Bax, ancaq bu şəkildə sizin ifanız gözəl şəkildə təlif oluna bilərdi. Çox istedadlı bir aparıcıyam. Təşəkkür edirəm buna görə. Çox sağ ol. Əgər elə bir-bir olsa tərifliyəm. Mən abda oturub saat qulaq asacağam. Əgər imkan olsa mən qızıma salam demək istəyirəm. O nə? Mən də deyirəm. Qızın adı nədir? Neçə yaşı var? Ayşə. Neçə yaşı var? 5 yaşı olasıdır inşallah. Maşallah, maşallah. Ayşəyə salam deyirəm. Onu bizdə bir balaca bir rubrikamız var. Otururuq ona şirin söhbət edir uşaqlarına. Gətirin, gəlin. İnşallah. Dilli uşaqdır. Deyəsən, Ayşə səni anlayırıq. Mən belə baxıram ki, Ayşə deyəsən, atama salam deməsən, öyə gəlməyəcək. Gəlməyəcək. Ha, mütləq. Salam göndərdi. Biz amma həqiqətən də gətir Ayşəni. Biz burada çaçaq və bir balaca rubrikasında İnşallah. Mən Ayşə, yəni xitabən söyləmək istəyirəm ki, Ayşə xanım, sizin atanız bizə dağlar dağları oxudur. Biz də gözləyirik ki, siz gəlib bizə göllərlə və dağlarla bağlı maraqlı suallara cavab verəsiniz. Odur ki, hazırlaşın. İnşallah, inşallah. Əməli baş salam göndərdi, yoxsa bizim göndərdi. Ad gününüz adı idi, yoxsa necə? Yox, ad günü deyil, olasıdır, yox, ümumiyyətlə salam göndərdi. Baxır axı, dedi, ged oradan salam günə, atıqdı mənə yaxşı. Hə, yaxşı. Maşallah, maşallah. Onda məsələn, yəni məsələn biz sizə belə qəribə suallar verim. Bizdən zəhləsdad getmir, nifrət eləmir. Yox, yox, nə deməkdir? Başa düşdüm. Olur da elə bir də görsən ki. Yoxdur, yox, yox, elə problemlər yoxdur. Anar bəy, bu gün gəlməyiniz çox xoş oldu. Bəzi insanlar var ki, pozitiv enerji gətirirlər, amma bəzən mən belə də kompliment deməyə xoşduram. Yəni hər qonağa məcburam ki, yəni deyim ki, siz pozitiv gətirdiniz. Keçən səfər də kompliment özü dedi ki, mən kompliment deyəndə həmişə yalan danışıram. Kompliment ümumiyyətlə yalan deməkdir. Yəni bunu bəli. Bəli. Yəni sən kompliment desən amma mən çox səmimi bir şəkildə deyirəm. Çox xoş oldu. Çox sağ olun. Çox qəşəng ifalar oldu və təşəkkür edirəm gəldiyiniz üçün. Sağollaşa bilərsiniz. Nə ürəyinizdən keçir? Amma ya sağollaşım tam sağollaşmısan. Hələ sağollaşdıqdan sonra bir sağollaşırıq, sonra bir dənə musiqi ilə sən sağollaşırsan. Hə, inşallah. Çox sağ olun. Sizin gözəl kollektivə mən çox təşəkkürlərimi bildirirəm. Başda Rəşad müəllim olmaqla sizlərə, tamaşaçılarımıza çox sağ olun deyirəm ki, bizə vaxt ayırdılar, baxdılar, baxanlar çox sağ olsun. Bəli, bəli. Xüsusi də onlar. Təbii ki. Çox uğurlu verilişlər olsun sizə. Bundan da daha uğurlar olsun inşallah. Amin, biz də bu işlərdə olaq inşallah. Çox sağ olun. Sizə Sədaqət xanım, çox sağ olun. Siz də sağ olun. Və son olaraq onu demək istəyirik ki, sabah saat 10:00-da əgər vaxtınızı əyləncəli keçirmək istəyirsə, gözəl simalar görmək istəyirsə, ziyanları istisna eləyirəm. Onda biz izləyin saat 10:00-dan etibarən 12-yə 15 dəqiqə qalmışa qədər efirdə oluruq da elə. 10 dəqiqə qalmışa qədər hətta. Gör nə qədər efir vaxtında. Biz izləyin mütləq. 49-a qədər. Bəli. Son olaraq Anarın ifasında bir musiqi olacaq. Əminəm ki, çox gözəl olacaq. Odur ki, musiqidən ləzzət alın. Buyurun. Mənim də yerimə sadaqa sağollaşdı. Sağ olun. Sevgin ağlımız tükenmeyeydi.
deryalara kayıp dağlara şaydım. Her bir arzularım aşıp taşaydım, deryalara kayıp dağlara şaydım. Köylüm pervane tek ey dolaşaydım, köylüm pervane tek ey dolaşaydım. Hüsnün ateşinden çekinmeyeydim, sevgin anımız tükenmeyeydi. Hüsnün ateşinden çekinmeyeydi, sevgin anımız tükenmeyeydi. Cennete dönen sihirli alem, ne kederler olaydı ne de ki elem. Cennete dönen sihirli alem, üfükler iterdi, gem keder gederdi. Sevgin anımız tükenmeyeydi.